Xanımlar və cənablar, sabahınız xeyir olsun dostlar. Sizin də sabahınız xeyir və möhtəşəm yeniliklərlə qarşınızdayıq. Yeni mövsümdə hər birinizə uğurlar arzu edirik. Əziz həmkarlarım, uğurlarınız bol olsun. O ki, qaldı sosial mediada olan yeniliklərə, xəbərlərə kifayət qədər bolca görüntülərimiz var. Sosial şəbəkələrin gündəmi hansı görüntülərlə daha çox zəngin olub? Bugün bir neçə dəqiqəli rubrikamızda bu görüntüləri sizə təqdim edəcəyik. Vaxt itirmədən keçid alaq xəbərlərimizə. Türkiye'nin Antalya vilayetinde çok maraqlı bir hadise yaşanıb. Bu hadise neden ibarətdi? İndi görüntüləri rejissorumuzdan xahiş eləyək, təqdim etsin. Deməli, dostu ilə bərabər dənizə balıq tutmağa çıxan Volkan Ateşin zəhməti hədər getməyib. O, nə az, nə çox, əziz tamaşaçılarımız, düz 30 kilogramlıq büyük, nəhəng bir balıq əldə eləyib. Görüntüləri diqqətlə izləyin. Çünki hər vaxt, hər yerdə görə biləcəyiniz görüntülər deyil. Hadisə anbaan onun dostu tərəfindən telefona çəkilib və sosial şəbəkələrdə paylaşılıb. Video qısa müddət ərzində çoxlu sayda baxış qazanıb. Sözü gedən bu görüntülər inanılmazdı dostlar. Həqiqətən də indi balıq ovu ilə məşğul olanlar, xüsusilə buna həvəskar insanlar məncə bu görüntüləri böyük bir maraqla izləyəcəklər. Tesla'dan danışacağım size ama hal-hazırda biz görüntülerimizi izleyirik dostlar ve söhbət bu balıqdan gedir. Ve keçid alırıq diğer bir görüntümüze. Diğer görüntümüz Tesla ile bağlıdır. Biz elbette ki keçen mövsümde de bu haqda kifayet kadar məlumatlar verirdik size Tesla'da olan yeniliklerle bağlı. Demeli Tesla insana benzer robot hazırlayır. Tesla ve SpaceX şirketinin rehberi Elon Musk yaxın günlerde insana benzer robotun hazırlanacağı barədə məlumat verib. İlk prototipi 2022-ci ildə təqdim olunacaq. Və Elon Musk'ın sözlərinə görə Tesla botun boyu 172 cm. Yəni təxminən mənim boyum qədər olacaq. Çəkisi 57 kilogram olacaq. Onun üzü ekran olacaq və qolları və ayaqları da xüsusi olaraq servomaqillərlə əvəzlənəcək. Çox maraqlı bir yenilikdir, texnoloji yenilikdir hər halda təqdim etmiş olduq sizə. Keçid alırıq Rusiyaya, əziz tamaşaçılarımız, sözü gedən bu dəhşətli görüntülər sosial şəbəkələrdə izlənmə rekorduna sahibdir. Və bu görüntüləri izləyənlər də dəhşətə gəliblər. İndi rejissorumuzdan rica eləyək, o görüntüləri təqdim etsin. Rusiyada odlu tornado görənləri dəhşətə gətirib. Əziz tamaşaçılar, Başqırdıstan sakinləri tərəfindən iki kənd arasında otlaqda qeydə alınan alovlu tornado görənləri heyrətə gətirib. Videoda yanan tarlada tüstüdən odlu bir tornado əmələ gəlir. Və qeyd edək ki, iki həftəyə yaxındır ki, artıq Başqırdıstan Respublikasında meşə yanğınları, təəssüflər olsun ki, davam edir. Və həmin bu meşə yanğınları, bu təbiətin faciəsi sosial mediada, sosial şəbəkələrdə ciddi şəkildə narahatlıq yaradır. Və həmin an qeydə alınan görüntülərdə bu tornadonun qeyradi təbiət hadisəsinin formalaşması da insanları dəhşətə gətirib. Və əziz tamaşaçılarımız, elə təbiət hadisəsi demişkən, başqa bir təbiət hadisəsinin görüntüsünü təqdim edəcəyik sizə. Söhbət Eboka vulkanından gedir. Bəli, deməli, Eboka vulkanının külü 4 kilometr hündürlüyə qalxıb. Və həmin o maraqlı, dəhşətli təbiət hadisəsi də sosial şəbəkələrdə paylaşılıb. Deməli, Kuril adalarının şimalında yerləşən Eboka vulkanı təxminən 4 kilometr hündürlüyə kül püskürüb. Ara sıra bu vulkanın oyanması maraqlı görüntülərin ortaya çıxmasına səbəb olur. Amma kifayət qədər də aktiv vulkandır və maraqlı da görüntülər ortaya çıxıb təqdim edirik sizə. Hər halda qeydə alınmış videodur. Sosial şəbəkələrdə yeri gəlmişkən təbiət hadisələri ilə bağlı məhz bu görüntülər, qeyri-adi görüntülər maraqla izlənilən kateqoriyalardandır. Əziz tamaşaçılarımız, sonda bir görüntü təqdim edəcəm sizə və az əvvəl anonsda həmkarlarım da qeyd etdilər. 73 yaşlı skateboardçudan söhbət gedir. Hansı ki o internet fenomeninə çevrilib. Mən bu görüntünü təqdim edəcəm sizə. Qismət olsa ikinci saatda mütləq görüşəcəyik. Söhbət Rusiyanın Sankt-Peterburq şəhərində qeydə alınan məhz bu görüntülərdən gedir.